Azərbaycanın şəxsiyyətinə salam. İki dost və qardaş ölkə elə bir sənəd imzalayıb ki, söhbət təbii ki, Şuşa bəyannaməsindən gedir. Onun vacibliyi və əhəmiyyəti barəsində daim danışmaq lazımdır. İki dost və qardaş ölkə arasında imzalanmış bütün beynəlxalq sənədlərə, bununla əlaqədar 13 oktyabr 1921-ci il tarixli Qars müqaviləsinə sadiq olduqlarını bir daha təsdiq edərik abzası ilə başlayan 11 səhifəli sənəd. Bu sənəd bizim gələcək 100 illərimizi müəyyənləşdirir. Bundan sonra nələr baş verəcək? Çox maraqlıdır. Və məhz bu sənədi oxuyanda təxmin eləmək mümkündür. Biz qüdrətli, güclü olmağa doğru gedirik. Bu istiqamətdə danışmağa niyyətimiz var. Real intervyuda Aynur Cəmalqızı, Telegraf Media Qrupun rəhbəri bizim qonağımızdır. Aynur xanım, hər vaxtınız xeyir, xoş gəlmişsiniz. Xoş gördük. Təbrik olunmalı bir məqam, bir sənət. Həqiqətən təbrik olunmalı bir sənətdir. Dövlətimizi, xalqımızı təbrik edirik. Çox böyük uğurdur Azərbaycanın xarici siyasətində, beynəlxalq siyasətində, ümumiyyətlə yaxın qonşuluq siyasətində sizi inandırıram ki, hətta 44 günlük müharibədə o qazandığımız uğura bərabər bir uğurdur bu uğur. Yəni, bilirsiniz, biz 44 günlük müharibə ilə torpaqlarımızı işğaldan azad eləmişdik. Amma son dərəcə mühüm məsələ nə idi? O azad elədiyimiz bölgənin təhlükəsizliyini təmin eləmişdik. Baxın, Prezident İlham Əliyevin də siyasətində prioritet məhz bu idi ki, orada təhlükəsizlik təmin olunsun ki, yenidən orada biz həyat qura bilək, orada ev-eşik qura bilək. Axı, bilirsiniz, biz bir yandan bərpa quruculuq işlərini sürətlə aparmaq istəyirik, digər yandan hər yan minalanıb, bundan əlavə Ermənistan, belə deyək də, o revanşist çıxışlar eləyir. Məsələn, Köçəryan deyir, 2 ildən sonra mən Şuşanı yenidən alacam. Yəni, belə absurd açıqlamalar, yəni elə indi ona bu sualı vermək lazımdır ki, gəl, ala bilirsənsə, gəl. Yəni, NATO üzvü olan və ordusu, belə deyək, gücünə görə NATO-nun ikinci ölkəsi olan Türkiyə rəsmən Qarabağa girdi. Bu, düşünürəm ki, bunun təbii ki, mənəvi tərəfləri çox böyükdür, dost-qardaş ölkəyik, Türkiyə bizim ikinci vətənimiz sayılıb həmişə. Yəni, xalqın 100 illik arzuları reallaşır. Biz həmişə Türkiyə ilə Azərbaycanı yan-yana görmək istəmişik, arzulamışıq. Yəni, Azərbaycan lideri ilə Türkiyə lideri, bax, bu iki xalqın, əslində iki xalq deməyək də, bir millət, iki dövlət, böyük Heydər Əliyevin bir yanaşması var. Hansı ki, o siz haqqında danışdığınız o sənəddə də, bəyannamədə də ona istinad edilibdir. Yəni, böyük Atatürkün, Azərbaycanın sevinci sevincimiz, kədəri kədərimizdir fikri ilə böyük Heydər Əliyevin bir millət, iki dövlət fikirləri orada, belə deyək də, o sənədin bir təməli müddəası kimi, qırmızı xət kimi oradan keçir. Yəni, bu arzularımız artıq reallaşır. Yəni, könül bundan artıq nə istəyər ki? Siz təsəvvür eləyin, mən dünən televiziya efirlərində o səfəri, o görüşü izləyirdim və inanın ki, yəni bundan böyük mən təsəvvür eləyə bilmirəm ki, insan nəyə sevinə bilər, nəyə fərəhlənə bilər. Yəni, Şuşada iki türk dövlətinin lideri, təsəvvür eləyin ki, Türkiyənin lideri qonaq gəlir, Azərbaycanın lideri orada ev sahibliyi eləyir. Bundan gözəl nə ola bilər? Yəni, son dərəcə gözəl biz orada, belə deyək də, epizodlar gördük, ürəyimizi riqqətə gətirən, cıdır düzündə bizim liderlərimizin rəqsini gördük. Yəni, bundan artıq nə istəyə bilərik ki biz? Yəni, biz inanın ki, Qarabağın, belə deyək də, azadlığına bərabər bir nəticəni biz gördük dünənki o imzalanan sənədlə. Yəni, bu sənədin təbii ki, mənəvi tərəflərindən günlərlə, saatlərlə danışmaq olar, İlqar bəy. Eyni zamanda da bunun axı siyasi tərəfləri var. Bu müqavilənin imzalanması, bu bəyannamənin imzalanması Azərbaycana nə verir? 100 il əvvəl Qars müqaviləsi imzalanmışdı. Təsəvvür edin, məhz 100 ilin tamamında Şuşa bəyannaməsi imzalanır və Qars müqaviləsinə də həmin sənəddə istinad olunur. Yəni, faktiki olaraq Türkiyə Azərbaycanın, Qarabağın qarantına çevrilir. Təhlükəsizlik üzrə qarantına çevrilir. Yəni, bu bizim hava-su kimi istədiyimiz, arzuladığımız bir məsələ idi. Çünki Türkiyə bölgədə müşahidəçi kimi vardı, amma biz onu təbii ki,
Azərbaycanla yan yana görmək istəyirdik və o bizim təhlükəsizliyimizin qarantı rolunda indən sonra çıxış eləyəcək. Şuşada Türkiyənin konsulluğu açılacaq. Yəni bunun özü də belə o qarant deməkdir. Yəni təhlükəsizliyə bir qarant belə deyək də məqamlardan biridir. Yəni onlarla saymaq olar. Yəni bu Rusiya sülh məramlarının mən düşünürəm ki, indən sonra o belə deyək də o qeyd şərtsiz hər şeyə nəzarət eləmək imkanları təbii ki məhdudlaşacaq. Yəni bu ermənilərin özünə də çox ciddi bir siqnal olacaq ki, Azərbaycan qanunları ilə yaşamağa onlar məhkumdular. Yəni bölgəyə tamamilə yeni bir belə deyək də yeni bir siyasi reallıqlar gəldi, yeni bir dövr, yeni bir era başladı. Yəni, oradakı müddiaları mən oxuyuram, böyük bir sənətdir, təbii ki, 11 səhifəlik bir sənətdir. Və inanın ki, hər biri Azərbaycanın da, Türkiyənin də maraqlarına xidmət edir. Və ən maraqlı məsələ orada nədən ibarətdir İlqar bəy? Hətta burada Ermənistanın maraqlarına da, yəni anlasalar, başa düşsələr, təhdid yoxdur. Ümumiyyətlə, bölgədəki dövlətlərin hər biri üçün siyasi, iqtisadi belə deyək, dividendlər verə biləcək son dərəcə mühüm bir sənəd haqqında biz danışırıq. Yəni orada Zəngəzur dəhlizinin açılması məsələsindən söhbət gedir ki, biz dəfələrlə demişik ki, bu Zəngəzur dəhlizinin açılması Azərbaycan üçün nə qədər önəmlidirsə, eyni dərəcədə də bu Ermənistan üçün önəmlidir. Yəni, Türkiyə ilə Azərbaycanın quru sərhədlərinin yaranması, belə deyək, böyük Türk dünyası üçün çox böyük önəm daşıyan bir koridorun meydana gəlməsi, eyni zamanda da regiondakı bu 6 dövlətin hər biri üçün həm iqtisadi, həm siyasi baxımından çox böyük, belə deyək də, dividendlər gətirəcək bir layihədən söhbət gedir ki, və mən düşünürəm ki, bundan sonra biz daha sürətli şəkildə bax, o dəhlizin açılmasının şahidi olacaq. Bax, mənə çox maraqlı bir məqam. Bu dəqiqə danışdı səmin o Azərbaycan və Türkiyə və bir kənarda da Ermənistan. Belə. Və sənədlər yadıma düşür. Ermənistanın özün hərbi sənədlərində istər Türkiyə, istərsə də Azərbaycan düşmən, hələ müharibədən əvvəl düşmən kimi göstərilirdi. Hətta konstitusiyasında. Bəli, konstitusiyasında. Amma Şuşa bəyannaməsinə hələ dediyiniz kimi həqiqətən də Ermənistana çox vacib sənəddir də və faktiki burada strategiya göstərilir. Ermənistanın düşmən olması barədə heç nə yoxdur. Plus, hətta orada sətir altı göstərilir ki, Ermənistan özü də bu bəyannamədən qazana bilər. Bəli, bəli. Belə olan halda iqtisadi məqamlar əndi mən yavaş-yavaş keçirəm burada. Azərbaycan və Türkiyənin Şuşa bəyannaməsi eyni zamanda Ermənistanın da özünə iqtisadi nöqtəyə nəzərdə dividendlər verdiyini görməmək üçün minimum kör olmaq lazımdır. Hansı ki, deyəsə, hələ Ermənistanda vəziyyət elədi. Və ikinci bir tərəfdən Zəngəzur dəhlizinin özü, bəli, Azərbaycan və Türkiyənin çox vacib bir istiqamət, bir yoldur. Amma ikinci bir tərəfdən Ermənistanın özünə də bu çox vacibdir axı. Belə olan halda, məhz iqtisadi nöqtəyə nəzərdən baxanda, tək bizə və tək Türkiyəyə yox, ümumilikdə regiona Ermənistan daxil olmaqla hansı dividendlər verilir? Çox böyük dividendlər verilir. Əvvəla, gəlin biz bunu daha çox Ermənistanın belə deyək də, misalında göstərək. Çünki onsuz da Azərbaycanla Türkiyənin bu sarıdan bir problemi yoxdur. Amma Ermənistan iqtisadi blokadadan azad olacaq. Baxın, yəni Ermənistan faktiki Rusiyanın forpostudur və Rusiyanın hesabına ayaqda duran bir ölkədir. Yəni Rusiyanın belə deyək də, bir siyasi layihəsidir. Və Rusiya əlini bir gün Ermənistanın üzərindən çəksə, bu dövlət çökəcək. Yəni, bunun başqa variantı yoxdur. O qonşularıyla gec-tez, yəni bu, belə deyək də, gec-tez bu normal əlaqələri, münasibətləri qurmağa məhkumdur. Yəni, bu Qarabağ bölgəsində, bütövlükdə Cənubi Qafqaz bölgəsində bu yaranmış yeni siyasi reallıqlarla Ermənistan barışmağa məcburdur. Yəni, bilirsiniz, onlar hələ də utopiya ilə yaşayırlar, bəlkə də qaytardılar, bəlkə də yenidən biz Şuşanı əldə eləyəcəyik. Yəni, o qədər
absurd düşünceler var ki, xüsusən də bu indi seçki öncəsi liderlerin xalqa belə absurd belə deyək də, o vədləri ortadadır, istər Paşinyan, istər digərləri tərəfindən. Amma yəni nəhayət bunlar anlamalıdırlar ki, bunun yolu yoxdur. Yəni mən təbii ki Ermənistan mediasını ciddi izləyirəm. Təbii ki orada da ağıllı insanlar var. Yəni bəzən görürsən ki bir siyasi şərhçilər Ermənistan rəhbərliyinə anlatmağa çalışırlar ki, sizin başqa yolunuz yoxdur. Bütün dünya Azərbaycanın müstəqilliyini tanıyır. Qarabağın Azərbaycanın bir parçası olmasını tanıyır. Yəni siz bundan artıq neyini bilərsiniz? 30 il işğalda saxladınız və hansı belə deyək də, o kökə saldınız o torpaqları, 30 il inkişafdan saxladınız o torpaqları Azərbaycan nəhayət çox sürətli, yəni ildırım sürətli bir müharibə ilə sizi yerinizdə oturtdu. Yəni bu reallıqlarla barışmaqdan başqa yol yoxdur və mən düşünürəm ki, Ermənistan həqiqətən də Cənubi Qafqazda bir dövlət olaraq qalmaq istəyirsə, yaxınlıqdakı dövlətlərin hansısa birinin bir vilayətinə çevrilmək istəmirsə, hansı ki belə ideyalarda bilirsiniz də gündəlikdə həmişə var və Rusiya dəstəyini çəksə çox asanlıqla bu baş verə bilər. Yəni buna görə də normal qonşuluq münasibətləri saxlamaqdan, normal belə deyək də iqtisadi siyasi əlaqələr qurmaqdan başqa yol yoxdur. Yəni bütün dünya artıq buna gedir. Dünyada bütövlükdə düzən dəyişir. Məsələn elə bu ayın 10-unda görürsünüz artıq Anglo-Sakson belə deyək də ölkələri artıq yeni bir belə deyək də yenilənmiş bir layihəyə, bir sənədə imza atdılar. Yəni bu bütövlükdə dünya düzəninin dəyişməsi deməkdir, yeni reallıqlarla dünyanın idarə olunması deməkdir. Yəni biz özümüzü həmin o dünya düzənindən kənarda saxlaya bilmərik. Əslində dünən Şuşada imzalanmış o sənəd də məhz o yenilikləri özündə əks etdirən, yəni o yeni dünya düzəninə belə deyək də uyğunlaşdırılmış o münasibətləri, əlaqələri nəzərdə tutan bir belə deyək də yol xəritəsi, bir proqram kimi ortaya qoyulub. Yəni yetər ki sadəcə bunu normal ağılla, belə deyək məntiqlə qəbul edəsən və bu məsələlərin həllinə rəvac verəsən. Yəni bilirsiniz, müharibə bitib, amma biz hələ də demarkasiya, delimitasiya problemlərini belə deyək çözməklə məşğuluq. Hansı ki 30 il ərzində belə deyək də o bizim köhnə sərhədlərimizi irəli çəkiblər. Biz hələ də onun mübahisəsini aparırıq. Axı normal ölkələr belə eləmir. Yəni xəritədə qəbul olunmuş, SSR dönəmindən qalmış bizim mövcud belə deyək də sərhədlərimiz var da. Yəni burada mübahisəlik bir şey yoxdur axı. Yəni mən düşünürəm ki, artıq Türkiyənin bölgəyə gəlişi ilə bax bu cür yəni o xırda problemlərin hər biri öz həllini tapacaq və bizim münasibətlərimiz nəhayət ki normal məcraya qayıdacaq. Və Ermənistan istəsə bu belə deyək də tabloda yer alsın. Bu onun da xeyrinə olacaq, bizim də xeyrimiz olacaq. Amma onlarda bu normal belə deyək də o məntiq, normal ağıl buna yetərli olmasa, yenə də uduzan Ermənistan olacaq. Çünki Azərbaycan artıq elə bir mərhələyə qədəm qoyub ki, o belə deyək də, o yeri dəyişdirmək qətiyyən mümkün deyil. O rolu dəyişdirmək mümkün deyil. Əgər belə demək mümkünsə, sağa və yaxud ki, sola addım atan vaxtımız deyil. Biz artıq mütləq irəli addım atmalıyıq. Bəli. Və mən niyə görə bir qədər daha çox iqtisadi məqamların üstə dayanıram? Çünki bizim üçün artıq müharibə bitib və biz normal, sivil dünya dövlətləri kimi inkişaf barəsində düşünürük. 3+3 platforması da məhz bu istiqamətdə təklif olunan bir variantdır ki, məhz regionda mütləq və mütləq iqtisadi nöqtəyə nəzərdən inkişaf prosesi başlamalıdır. Plus bizim həmin o dəhlizimiz, bizim yollarımız Azərbaycanın böyük bir logistik xaba çevrilməsi, eyni zamanda Asiya və Avropa arasında da çox böyük dörd yol deyirik, deyəm ki, yol ayrıcına gətirib çıxardır. Bu Şuşa bəyannaməsinin özündə əks olunan məqamlardan biridir. Və yaxın müddət ərzində mən belə başa düşürəm ki, artıq həqiqətən də bu həyat keçəcək. Təbii ki, bu Şuşa bəyannaməsində başlıca məqamlardan biridir və prezidentlərin bilirsiniz ki, o sənədi imzaladıqdan sonra keçirdikləri mediaya müraciətlərində də bu məsələyə belə deyək də xüsusi vurğu ilə qeyd elədilər.
zəfər yolu artıq bitmək üzrədir və son məlumat, bugünkü məlumat ondan ibarətdir ki, yolun çəkilişlərinin artıq 80% başa çatıb, sonra orada tikilən havalimanları yaxın vaxtlarda istifadəyə verilməsi nəzərdə tutulur. Füzuli havalimanı yəqin ki, ən geci sentyabr ayına qədər artıq sınaq uçuşlarına artıq başlayırlar. Yəqin ki, ən geci sentyabr ayına qədər artıq istifadəyə veriləcək. Və siz fikir verdinizsə, cənab Erdoğan da o mətbuat konferansında xüsusi qeyd elədi ki, hava limanları açıldıqdan sonra bura gediş-gəlişlər daha da çoxalacaq. Yəni bu həm təhlükəsizlik nöqteyi nəzərindən önəmli məsələdir, həm də bu əlaqələrin sıxlaşılması və doğrudan da Qarabağ regionunun sözün həqiqi mənasında bir logistik belə deyək də mövqeyə gəlib çatması deməkdir ki, hansı ki Azərbaycan artıq bu rolu doğrudan da üstlənib. Yəni uzaq şərqlə Avropanı birləşdirən belə deyək logistik yollar məhz Azərbaycan ərazisindən keçir və həmin bax bu layihəyə Qarabağın da qoşulması mən düşünürəm ki Azərbaycan dövlətinin böyük uğurudur. Mən minnətdaram Samir xanım. Çox sağ olun. Bir daha təbriklər. Çox sağ olun. Uğurlar. Təşəkkürlər. Teleqraf media qrupunun rəhbəri Aynur xanım Cəmal qızı Real intervyuda qonaq idi. Həqiqətən Aynur xanım danışdıqca belə bir məqama gəlib çatırıq ki, Avropa Azərbaycanda qutarır, Asiya Azərbaycanda başlayır və ya Asiya Azərbaycanda qutarır, Avropa Azərbaycanda başlayır. Və məhz Şuşa bəyannaməsi əslində qalsa Türkiyə, Azərbaycan, Qafqaz, ümumilikdə regionun bu tip anlayışlardan da çox yüksək bir səviyyə qaldırır. Azərbaycan və Türkiyə birlikdə bu Şuşa bəyannaməsini imzalamaqla bizi Türk dünyasını elə bir səviyyə gətirir, çatdırır ki, yaxın 100 il ərzində bu barədə mən ehtiyatlarım ki, hansısa bir fikri yürüdüm. Söhbət yaxşı mənadan gedir. Və biz hər birimiz bunun yaxınlarda vətəndaş olaraq şahid ola bilərik. Salamat qalın, əsas oldu.